Yaxşı ki bu həyat sizlə yaşanır və yaşadılır. Yaxşı ki bu həyat sizlə yaşanır və yaşadılır. Kırdın bu zaman, mən enirdim xəbərsiz. Birimiz gün çıxana, birimiz gün batana. Qalxa bilməzdim daha, nə o güc, nə o qüvvət, sən də enə bilməzdin. Haqlı, haqsız, vermişdi öz hökmünü təbiət. Gərək ya heç bu görüş düşməyəydi araya. Ya sən əvvəl gələydin, ya mən sonra. Bir cekat
kelme can söyleseydin, o birce kelmene bin can vererdin, ömrünü, gününü dert eyleseydin, ömrümü, gününü derman vererdin, ömrümü, gününü dert eyleseydin, ömrümü, gününü derman vererdin. Ben seni sedakatimle aldım, hasretimle, musibetimle, gönlümü alsaydın bu zulmetimle, sana bir güneşli cihan vererdim, gönlümü alsaydın bu zulmetimle, sana bir güneşli cihan vererdi. O çağlar nece de mele haydılar, könlüme gözüme şefek yaydılar, kesen günlerimi kaytaraydılar, gelen günlerimi kurban vererdi. Seninle gül, bir de ayrılıktan ayrı düşmerik, ah bu son hicranın misal müşkül, dağda rast gelen biz görüşmerik, ah bu son hicranın misal müşkül, dağda rast gelen biz görüşmerik. O çağlar nece de mene haydılar, könlüme gözüme şefek yaydılar, kesen günlerimi kaytaraydılar, gelen günlerimi kurban vererdi. Uçaklar nece de mele haydılar, könlüme gözüme şefek yaydılar, geçen günlerimi kaytaraydılar, gelen günlerimi kurban vererdi. Bir de dönmez o iller.
gün kanat açar, yuvamızdan uçar. İlk şarkı çalınır, şiirin sıfır açar. İlk şarkı sehbet açar. Döner aylar fesille, bir de dönmez o yine. Döner aylar fesille, bir de dönmez o yine. Hoş hayaller hem de mi? Yok kederi yok gemi. Bu dünyaya bezetti gençliğimin her demi. Bu dünyaya bezetti gençliğimin her demi. Döner aylar fesiller, bir de dönmez. Sen gidenden bir gün üzüm gülmeyin. Bu dünyanı gören gözüm görmeyin. Yolun düşse bu dünyaya bir de gel. Bilirim ki gittiğin yol uzaldı. Her bayramım bir teledi tuzağı. Her bayramım bir teledi tuzağı. Sen gidenle ev eşikte sazandı. Sen gidenle ev eşikte sazandı. Yolun düşse bu dünyaya bir de gel. Yolun düşse bu dünyaya birden gel. Gündüzlerim döndü gece oldu gel. Cavallığım yavaş yavaş soğudu gel. Senden sonra dünya bomboş. Yolun düşsen bu dünyaya
verdik ömrümüze biz hele. Tale yazan tozulmayan yazıdan. Dünya hele bizim için nalıldı. Minar soylaşırdık yanırdı. Özümüzü biz hamdan alırdık. Özümüzü lömek dener sanırdık. Mektep illeri ömrümün en şirin. Çarpan yürekti
bir zaman. Çok aşkım şeydi bir zaman. Hayata gereydi
Azizim baktı yarım, baktımın tatlı yarım. Azizim baktı yarım, baktımın tatlı yarım. Yüzünde gözüzü var, sana kim baktı yarım. Yüzünde gözüzü var, sana kim baktı yarım. Baktı, baktı, sana kim baktı yarım. Baktı, baktı, sana kim baktı yarım. Lalanın harayından el yakma sarayından. Lalanın harayından el yakma sarayından. Günde bir kerpik düşür ömrümün sarayından. Günde bir kerpik düşür ömrümün sarayından. Düşür düşür ömrümün sarayından. Düşür düşür ömrümün sarayından. Aziziyem bir deme, doldur için bir deme. Aziziyem bir deme, doldur için bir deme. Ömür geçti, gün geçti, cavan olman bir deme. Ömür geçti, gün geçti, cavan olman bir deme. Geçti, geçti, cavan olman bir deme. Ömür geçti, cavan olman bir deme. Geçti, geçti, cavan olman bir deme. Azizim baktı yarım, baktımın tatlı yarım. Azizim baktı yarım, baktımın tatlı yarım. Yüzünde gözüzü var, sana kim baktı yarım. Yüzünde gözüzü var, sana kim baktı yarım. Baktı, baktı, sana kim baktı yarım. Baktı, baktı, sana kim baktı yarım. Lalanın harayından el yakma sarayından. Lalanın harayından el yakma sarayından. Günde bir kerpik düşür ömrümün sarayından. Günde bir kerpik düşür ömrümün sarayından. Düşür düşür ömrümün sarayından. Düşür düşür ömrümün sarayından. Aziziyem bir deme, doldur için bir deme. Aziziyem bir deme, doldur için bir deme. Hürmetli bize kulak asıp bizi dinleyen insanlar, her birinizi hoş gördü. Man Nahmatov Mehdi, Minnemleri Çay Fabrikası sakini. Bu rolükün demek olar ki müellif kimi de deydi. Müellifi Allah sizlere can sağlığı versin. Yani bunu vakt ayrı bu rolüke baktınız. Şimdi ne kadar hoşumuza gelir, ne kadar hoşa gelmeyen komentarlarda öz fikrinizi herhalde bildirersiniz. Şimdi bu kadar bazardır, bu kadar da teşkil edildi, böyle de teşkil edildi. Sadece olarak bu rolükün düzelmeyinde, bu projektin düzelmeyinde yakin ki ben taş olmamışım, bana da kömeylenler olublar. Onların adlarını çekmeseydim, uşaqların sözünce çoxu, adından artık kimlerin kimler güldü çatıp bana kömeyliyim. Ama kaldı ki laf yakından kömeylerlerin adlarını çekmek isterdim. İlk növbede Allah verdiği maalesef derdim. Çünkü grupu taşkiliyle ne oldu? Taşkiliyle ne oldu?
ruh vasıtasıyla alakadar olarak bizdeki öz birbirimizle tanışlığımız oldu, birbirimize alakamız oldu. Ondan sonra da bu böyle bir ideya, bu rolü almayı mami fikrime geldi. Sonra da ki uşaqlar kömək elədilər. İkinci Kamil Mamiyevə minnətdarlığımı bildirərdim. Həqiqətən bana bu məktəbin şəkilləri olsun, bəzi uşaqların birləşməyi olsun. Yəni çox kömək oldu. Allah can sağlığı versin. Üçüncü Ceyhundi, dördüncü mövsümdü. Yəni onlardan da çaddından artık çok kömeli oldu. Şekilleri tapmayla alakadar olarak. Bir de ki bacımız Mehriban Şabanova'da darim minnettarlığımı bildirmek isterdim. Çünkü bu hatıra daftarı bize getirip çattırdı. Yani ne dediler? Kömeliğin gösterdiği hiçbir söz olmadan bir kelime söz karşıladı, yani onu yerine getirdi. Allah onu da ona da can sağlığı versin. Şimdi yine diyorum, ne kadar yakışı alınır, ne kadar pis alınır bizi bunu bacardı. Yani çalıştığı için, yani bu maktabda okumuş, bu torpağda beğenmiş, yani onu ne için yaddaşlarda saklamıyor. Hem de ki muallimlere Allah can sağlığı versin, kalanlara. Dünyasını dəyişənlərə də Allah rəhmət eləsin. Onların da zəhməti bizlə o vaxtlar heç az olmayıb, çox olub. Həm də ki, bir anlıq da olsa, yəni o illərə qayıtdı. Həm biraz elə bir sevindi, həm biraz kədərləndi. Yəni, mənə elə gəlir ki, yaxşıdır. Yəni, bizdən sonra gələn mazunlara da mənə elə gəlir ki, bir balaca ola bilsin, onlar da havası gəlib belə bir roliklər, belə bir videolar təşkil edib eləyə bilərlər. Yəni bizim bu rolikə baxandan sonra, bizim bu proyektə baxandan sonra. Qaldı ki, bir də fikrimiz var. Mənim telefonum ekrandadır, görürsünüz. Hər birimiz zəng edə bilər, kimlər qrupda var, qrupda da yoxdur, qızlar, oğlanlar fərqi yoxdur. Amma indi bacı qardaşımı zəng edib, çalışırıq ki, oktyabr ayında, yəni belə fikrim var, oktyabr ayında görüşək. İndi görə təvəkkül Allaha görə nə tər olur. Hər halda oktyabrın demək, deyək ayın 20-si zadı, elə rayonda Kirov'da təşkil edilmiş bir oturar. Yani orada bir indi kimler bana eşidir, kimler görür. O vaxta təqribən öz raşıqlarını götürsünler, öz işlerini düzüb qoşsunlar. Bir orada orada için de bir güzel bir proyekt yazmışam. Yani o vaxtları yadımıza salmaya necə okumuşu, necə partada oturmuşu, necə müəllimlərin azadından. Yani bu senaryo yazılıb, inşallah hamısıyla da oturup yığışıb görərsiniz. Eğer işte Allah qismət eləsə, yığışdı, qızı oğlanlı fərqi yoxdur. Hər halda planlarınızı qurun, çalışın, telefon nömrəsi var, zəngləşək. Hər halda mənə elə gəlir ki, bu illəri alınar inşallah. Oktyabr ayının təqribən ayını 20-sinə zadına o raşıqları. Əsasən bu Rusiyada yaşayan uşaqlara aiddir. O öz raşıqlarını götürsünlər. Bir daha sağ olun. Allah sizə hamınızda can sağlığı versin. Allah işlərinizi avandırasın. Allah sizin köməyiniz olsun. Bizə vaxt ayırıb, vaxtınız qulaq astınız. Yenə deyirəm, öz fikirlərinizi bildirin. Bir də kızlarımızın şekillerini de ben ne dediler bu proyekte koşmuşam. Şimdi eğer bana ile gelir ki ben saf elememişam. Sadece olarak orta maçtabın illerin şekilleri de ne dediler koşmuşam ora. Yani icaza yani almamışım. Bir ikisinden ne dediler soruşmuşam ama kaldı ki kalanların hamısından sivyazımız yoktu diye. Ona göre yani icazı almamışım. Samaner gelir ki burada böyle bir biz kabahat iş görmemişim. Yani herhalde sizin aileli olmanıza göre diyorum.
Yani olabilsin yani yoldaşlarımız yani bir balaca söz söhbet olabilir ama bana öyle gelir ki olmamalıdır. Çünkü bu sadece olarak orta maktaba ait olan işlerdi. Onda hem uşak olmuşu hem zarafat edilmişi kaçmışı zat böyle de. Yani ona göre bana öyle gelir ki bu hakta evimizde söhbet olabilmez. Yani kimse narazılık edebilmez. Gelirse yani kabahatadan özür istiyorum. Yani sadece bir izahın değil asus. Eğer kimse narazı olsa yani onu ben götürüp çıkardı da bilirim. Hiç problem yok yani katiyen. Sağ olun bir de minnettarım. Allah size can sağlığı versin. Allah her birinize yine diyelim kömür olsun inşallah. Sağ olun. Əziz 86-cı il məzunları, sizi çox xoş gördük. Sizi görmək mənim üçün çox xoşdur. Sizinlə bağlı olan o video görüntüləri gördüm. Mən də öz gənclik illərimə qayıtdım. Hər kəsən burada özünü təqdim edirdi. Mən də özümü təqdim edeyim. 75-ci ildə Lənkəran şəhərinə təyinatla gəlib fizika müəllimi kimi fəaliyyət göstərmişəm. Bu illər ərzində siz 16-17 yaşında, mən də gənc bir dövrdə. Mən sizə bir ilk növbədə onu çatdırmaq istəyirəm ki, şəkillərə baxanda, müəllimlər içərisində, o vaxt ki, bizim məzunlarımız içərisində dünyasını dəyişənlər var. İlk növbədə mən onlara rəhmət diləyirəm Allahdan. Yerləri cənnət olsun, ruhları sizlərə duacı olsun qalanlara. Burada çox gözəl sözlər səsləndi. Bəli, siz artıq nənə baba, mən də sizi kimi nəvələrim vardı. Ancaq bir şey vardı ki, biz həmin o təsvirlərə, şəkillərə baxanda mən öz gənclik dövrümə, siz də öz uşaqlıq dövrünüzə qayıtdınız. Hal-hazırda texnikanın yüksək inkişaf elədiyi bir dövrdə hərə öz gənclik dövründən, uşaqlıq dövründən şəkillər çəkib saxlayıblar. Hərəsinin də bir cür görüntüsü var, xoş təsir bağışlayır. Mən qeyd edeyim ki, mənim üçün şəkillər o videolardan da maraqlıdır. Çünki həmin anda nə hansı hadisələr olubsa, onlar mənim yadıma düşür. Bunlar hamısı öz yerində. Bu layihəni irəli sürən hər kəsdirsə, burada adları qeyd olunurdu. Yəqin ki, daha çox adamlar var orada. O xatirə dəftəri olan qıza da çox-çox təşəkkür edirəm. Bu layihənin rəhbərinə təşəkkür edirəm. Və arzu edirəm ki, bu davamlı olsun. Mən bir şey də qeyd edeyim ki, burada mən məktəb illərinin mahnısını eşitdim. Siz inanırsınız ki, mən o mahnıya heç vaxt qulaq asmaq istəmirdim. Niyə? Öz məktəb illərim yadıma düşürdü, darıxırdım. Ancaq yeganə bir vaxtdır ki, mən buna sizin bu video görüntüdə mən axıra qədər qulaq astım. Çox sağ olun, təşəkkür edirəm. Və sizin hər birinizə mənim arzum nə ola bilər? Can sağlığı, işlərimizdə müvəffəqiyyətlər, övladlarımız tərəfindən, ətrafımız tərəfindən həmişə seviləsiz, seçiləsiz. Allah tərəfindən həmişə seviləsiz. Həyat müvəqqətidir. Bizim bu danışıqlarımız isə sözlərdir, onlar da müqəddəsdir, yadigar qalır. Və gələcək nəsil yəqin ki, sizin övladlarınızdan olsun, ya mənimkilərdən olsun, bunları görüb, onlar da xoş xatirələrlə yada salacaqlar ki, müəllim anamızın belə şagirdləri olub, yaxud da sizlərdən atamızın, anamızın belə müəllimi olub kimi sözlər eşidiləcək. Və mən bir daha sizə dərin minnətdarlığımı bildirirəm. Əgər görüş günü, məzun günü qismət olarsa iştirak eləmək, ona da mənim imkanım daxilində olsa iştirak eləyərəm. Və sizə bir dənə ən əsas bir sözüm var ki, sizin səmimiyyətinizə, sizin belə hörmətinizə, ləyaqətinizə mən həmişə böyük hörmətlə yanaşmışam. Sizə çox sağ ol deyirəm, dərin minnətdarlığımı bildirirəm. Və təşəkkürümü bildirirəm.
Öpürəm sizi uzaqdan uzağa, bağrıma basıram. Çox sağ olun. Nə yaxşı ki sizi kimiləri vardır. Əvvəla mən video roliki izlədim. Həmin rolikdə görüntüsü olan hər bir kəsi salamlayıram. Orada bizim dünyasını dəyişən müəllimlərimiz var. Onlara Allahdan rəhmət istəyirəm. Allah onları rəhmət eləsin, ruhları şad olsun. Təşəkkür eləyirəm bu video roliki hazırlayana və bunun ideya müəlliflərinə. Düzdür, məktəb illəri insan ömrünün cəmi 10 ilini özündə əks etdirir. Lakin hər bir kəs, bax, həmin o 10 ilin elə bil ki, məktəb illərinin pəncərəsindən həyata boylanır, öz yolunu seçir, həyatda kimliyini müəyyənləşdirir. Bir də ki, Mehdiyə mən sağ ol deyirəm ki, orada bir yerdə oxuduqları qızların da bax məktəb illərində olan şəkillərini video rolikə salıb. Elə bunun özü hər şeydir. Hər şey deməkdir. Çünki həmin illər insan həyatının qayğısız, problemsiz günləridir. Mən elə fikirləşirəm ki, bax bunu hazırlayan Mehdi, sən fikirləşmişsən ki, bax bizim qızlarımızın həyatı həmişə belə problemsiz olsun, qayğısız olsun. Bir də ki, oktyabr ayında görüşməyə deyirsiniz. Əlbəttə, Elmirə müəllimənin sözünə qüvvət, Allahdan hər birimizə sağlıqlı ömür istəyirəm ki, Allah qismət eləsin, ömür vəfa qılsın. Və bizim də əgər qismətimizdə varsa, həmin görüşdə biz də iştirak eləyək. Düzdür, mən o video rolikə baxanda ali məktəbi bitirib orta məktəbə gəldiyim ilk çağları xatırladım. Orada Vaqif dramını göstərirsiniz. Mən o dramı hazırlamışam və bir anlıq həmin günlərə qayıtdım. Bütün bunlar üçün mən bu ideya, bayaq dedim, ideya müəllifinə təşəkkürümü bildirirəm, çox sağ ol deyirəm, hər birinizi bağrıma basıram, can sağlığı arzulayıram. Gözəl bir təşəbbüsdür, bunu kim irəli sürübsə ona bir daha sağ ol deyirəm. Öpürəm hər birinizi, bağrıma basıram. Salam, telefonu açanda bir video çarxa rast gəldi. Video çarxa baxan kimi elə bilirsən ki, sənin bütün həyatın təzədən başlayır və elə bilirsən cavanlaşırsan. Və bütün keçmişi bizə xatırladır. Və minnətdarı ki, bu cür videoları çəkənə və onu təşkil edənə, onu yayana öz minnətdarımızı bildiririk. Hə, Mirağa, sağ ol. Səni və bütün sinif yoldaşlarını səmimi qəlbdən salamlayıram. Sizə uzun ömür, can sağlığı arzu eləyirəm. Baxdım video klipə, xoşuma gəldi. Rolikdir də, xoşuma gəldi. Uşaqlar, danışıqları da, fikirləri də xoşuma gəldi. Gözəl ideya həyata keçirirsiniz. Ümumiyyətlə, həyat belədir ki, keçmişi mütləq gərək vərəqləyəsən. Keçmişi ilə maraqlanan insanların gələcəyi yaxşı olur. Həyat keçmiş üzərində qurulur. Ona görə, mənə görə belə daha maraqlıdır. Allahın köməkliyi ilə, illərlə arzu edirəm ki, görüşlər keçirəsiniz. Mənə görə, sinif yoldaşı, əskərli yoldaşı, tələbə yoldaşı bir taleyin oyuncularıdır. Bax, birlikdə olmağızı həmişə arzu eləyirəm. Axtarın bir-birizi. Belə həyat daha maraqlı olur. Bir daha təbrik eləyirəm. Öpürəm, bağrımı basıram. Sən mənim xalam oğlusan. Eşq olsun. Yoldaşıma da çoxlu-çoxlu salam demə. Alardım, məllim.
mənim hörmətli müəllim yoldaşım olub. Allah onu qəni-qəni rəhmət eləsin. Allah əzəmiyə də qəni-qəni rəhmət eləsin. Sakit bir kişiydi. Oldu sənə qurban. Öpürəm bağırıma basma. Sağ ol. Hörmətli şagirdlərim, hörmətli abituriyentlərim, günü bir gün Kamil müəllim gəldi, mənlə görüşdü. Bu səbəbə ki, 86-cı ildən belə keçmiş əhvalatları xatırlayıram və bu əhvalatlarda ayrı-ayrı biz şagirdlərə rastlaşmışıq və görmüşük də. Bunun qabağında duran Kamil özüdür və Kamilin bu elədiyi hərəkət, gördüyü işlər böyük bir dağ boyda, zirə boyda işdir. Amma bizim şagirdlərimiz həqiqətən də yaxşı olublar. İndi ölkənin ayrı-ayrı yerlərdə yaşayırlar. Mən onlara can sağlığı arz edirəm. Mən də bir müəllim kimi hələlik, necə deyərlər, indi ömrüm bu vaxtında sizi görməsəm də telefonla danışıram və mənim şəkilimi, mənim söhbətlərimi eşidərsiniz və görərsiniz ki, bu adam kimdir və nəçi olub, necə olub. Əlbəttə, bu gördüyünüz bu həyat tərzindəki 86-cı ildən nə eləmişsiniz, nə eləmişik deyə bu böyük bir şan-şöhrətdir. Yəni, öz müəllimlərinizi yada salmışsınız, əlbəttə, mən sizə baş əyirəm. Çox sağ olun. Sizə can sağlığı, üzün ömür arz edirəm. Həyatda xoşbaxt yaşayın. Çox sağ olun. Çox sağ olun. Yenə də çox sağ olun. Salam, hər vaxtınız xeyir. 86-cı ilin macunlarının hər birini bağrıma basıram, öpürəm. Belə bir video çarxın ərsəyə gətirilməsini alqışlayıram. Mehdi səsli mesajların birində mənə 80-ci illərdə məktəbimizin idmançılarının Respublika yarışlarında rayonumuzu təmsil etdiyini xatırlatdı. Doğrusu, bir qədər kövrəldim. Gənclik illəri gözlərimin önündən keçdi. Həmin illərdə məktəbimiz handbol yarışlarında uğur qazana bilməsə də, atletika, stolüstü tenis oyunlarında mükafatlara layiq yerlər tutdular. 86-cı ilin mazunlarının hər biri bir sənət sahibidir. Ailə qurublar, uşaq sahibidirlər. Onlara can sağlığı, uzun ömür, balalarına xoşbətlik arzulayıram. Neydi, axşamın xeyir. Mən sizi gördüm, səsi eşitdim, sizin rolikə baxdım, çox şad oldum. Qayıtdım 41 il bundan qabağa, 81-ci ilə. Siz onda 6-cı sinifdə oxuyurdunuz. Mənim ilk pedagoji fəaliyyətimin başladığı il oldu. Mən sizi unutmamışam. Mən sizi çox gözəl yaddaşımdasınız. Əlbət ki, uşaq vaxtı. Elə bilirəm, elə indi də görəndə, səni görəndə şəkli çox. Bir yandan sevindim, birinci dəvə idi, görürdüm neçə il keçib. Ona qədər heç görməmişdim. Elə uşaqlıq təəssüratlarınız qalıb mənim yandımda. Əlbət ki, mən sizi unutmamışam. Çox sevindim, rolikə də baxdım, həmin uşaqları gördüm. Onların artıq indi 50-yə yaxın yaşınız olur, deyəkin ki. Belə gördüm, indi hamı kişi olub, hamı gəlin olub, hamı ailə həyatı qurubdu. Hamıza mən xoşbəxtliyi arzulurəm, gələcək işləriniz uğurlu olsun. Sizin o göndərdiyiniz ustadstakı şəkili də gördüm, atamı, ananı gördüm. Hətta belə bir şey var, mənim bir tələbə yoldaşım, deyəsən sizin, hətta yeznədir, Babaxan Rufullayev, Lerikdən, o mənim tələbə yoldaşım oldu. Mən bir daha sizə uğurlar hazırlayıram, vaxt gələr dediyiz ki, oktyabr ayında, Allah can sağlığı versin hamısına, yəqin ki, görüşərik, onda daha maraqlı söhbətlərimiz olar. Allah ölənlərə də rəhmət eləsin, artıq Valadi müəllim yoxdur, Cabir müəllim yoxdur, Tağı müəllim yoxdur, Yusuf müəllim yoxdur, adam dəhşətə gəlir. Hə, bu qədər. Sağ olun, Hamza, təşəkkür edirəm. Müəllim yoldaşlarıma, salamlar olsun şagirdlərimə. Can sağlığı arzulayıram. Müəllimlərdən dünyasını dəyişən müəllimləri, Allah rəhmət eləsin.
Düzü müəllim dövrü mən fəxr edirəm ki, mənim belə şagirdlərim var. Bundan sonra da fəxr edirəm, eləyəcəyəm də nə qədər ömrüm var. Həmişə belə şagirdlərlə mən fəxr edirəm. Allah təala sizə uzun ömür versin, can sağlığı. İnşallah gələcəkdə görüşərik, bir yerdə oturub söhbət edərik. Allah sizə can sağlığı versin. Öpürəm sizi hamınızı. Salam mənim əzizlərim, hamınızı salamlayıram. Allah sizə can sağlığı versin. Çox sevindim ki, belə bir yığıncaq təşkil edirdiniz. Bu yığıncaqda məni dəvət edirdiniz. Mən hamınızı öpürəm, bağırma basıram, hamınızı can sağlığı arzu edirəm. Arzu edirəm ki, bütün arzularınız sizin olsun. Bir də çox yaxşıdır, çox gözəldir. Bu gözəllik ona görə gözəldir ki, sizinlə canlı təmasda olmaq daha yaxşıdır. Mən bunu çoxdan arzu edirdim. Gün olsun, bir yerdə əyləşib söhbət edək, can deyək, can işidək və bütün keçmişlərdə olan bəzi hadisələri xatırlayaq, kimin necə olduğunu müəyyənləşdirək. Allah xala sizə can sağlığı versin, əski olmayasın. Çox sağ olun, mənim əzizlərim. 86-cı ilin orta məktəb məzunlarını salamlayıram. Onlara can sağlığı, uzun ömür və işlərində uğurlar arzu edirəm. Yəqin ki, məni tanıdınız. Danışan sizə vaxtı ilə riyaziyyat dərsi demiş Eynullah müəllimdir. Oktyabr ayında görüş keçirmək istəyinizi bəyənirəm. Bu layihənin təşəbbüskarlarını alqışlayıram. 37 ildən sonra bir yerə yığışmaq, məktəb illərini, müəllimlərini xatırlamaq, qayğısız məktəb illərindən sonra qayğılı həyat illərinizdəki fəaliyyətinizlə tanış olmaq çox maraqlı olar. Artıq siz həyatda öz yerinizi tapmışsınız. Ev işi, ailə sahibi olmuşsunuz, işlə məşğul olursunuz, övlad tərbiyə edib böyüdürsünüz, əksəriyyətiniz vətəndə, bir çoxları isə xarici ölkələrdə buna nail olmuşsunuz. Oktyabr ayına qədər işlərinizi sahmana salıb, görüşə hazırlaşın. Sizinlə görüşmək ümidi ilə sağollaşıram. Sağ olun. 41 il işlədiyim dövrdə ən yaxşı siniflərdən biri də sizin sinif olun. Mən video şərfi izlədim. Çox xoşuma gəldi. Sizin hamınızı, bütün kollektivi, bütün uşaqların hamısı səmimi qalbdan təbrik edirəm. Və sizinlə həmişə fəxr etdiyim kimi bu bir də fəxr edirəm. Mən fəxr edirəm ki, sizin kimi şagirdlərlə işləmişəm. Sizin video çərxı mən inanın ki, neçə dəfə izləmişəmsə ondan mən doymuram. Ona görə ki, çox yaxşı, çox ədəbli, vaxtı, zamanı yerində tutub bunu çəkmişsiniz. Maladəs, sağ olun, çox sağ olun. Əbədi təşəkkür edirəm sizə. Və bütün sizə qarşı çəkdiyim bütün zəhməti hamınıza bir-bir tək-tək halal edirəm. Və həmin video çəri xahiş edirəm, göndərin. Salam, əziz qardaşlar və 1986-cı ilin məzunları. Bəli, bu doğrudan çox gözəl bir proyektdir. Çox gözəl bir rolikdir. Bu roliki düzəldənə Ceyhun və Mehdi qarışma çox sağ ol deyirəm. Söz düşəndə hayatın illərindən biz həmişə doğrudan məktəb illərimizi yadımıza salırıq. O bizim yaddaşımızda həmişə qalıb və qalacaq da silinməzdir. Bir-birimizə qarşı zarafat eləməyimizi və müəllimlərimi bizə necə rəftar eləməyimizi hamısı yadımızdadır. Müəllimlərdən həyatın dəyişdirənlərə Allah rəhmət eləsin. Qanlarına can sağlığı deyirəm. Allah sizə də can sağlığı versin. Həyatda həmişə mehriban olay, gülək və bir-birimizi heç bir yaddan çıxartmaya. Can sağlığı, can sağlar diləyim sizə. Çox sağ olun. Salam əziz qardaşlar, hər vaxtınız xeyir olsun. Nə var, nə yox, neynisiniz, keyfiniz, əhvalınız, vəziyyətiniz. Mən Abbasov Səməd Məlikoğluyum. İsti Su qəsəbəsində anadan olmuşam. Mən
bu rolü ki çok beğendim, qəşəng, gözəl. Allah sizə can sağlığı versin, Allah sizdən razı olsun. Uşaqlar, məktəb illəri yada düşür, əlbəttə. Çox gözəl uşaqlıq illərimizdən yaxşı keçib. İndidəki bu uşaqlar bu təşəbbüsü irəli sürüblər, çox gözəl. Allah sizdən razı olsun, çox sağ olun. Var olun, əziz qardaşlar, sağ olun, Ekrem abimizə, sağ olun. Salam uşaqlar, necəsiniz? Kefiz əfələz, vəziyyətsiniz? Mən Əli Məmməd İsmailoğlu, Lənkəran şəhərinin İstisi qəsəbəsində anada olmuşam. Keçmiş Kirov qəsəbəsi. Mən meytinə şəhərikəm. Bu proyekt, gözəl proyektdir, qəşən proyektdir. Bu proyekti mən də dəstək edirəm, gözəl proyektdir. Bunu əmrəzə çatdırırsın, lap gözəl. Bəli, düzdür, bizi aparır əvvəlki illərə, uşaqlıq illərinə zədına. Gözəl bir şeydir, qəşən bir şeydir. Çox gözəldir. Bu proyekti əmrəzə çatdırırsın, lap ağlı olar, gözəldir. Sağ olun, öpürəm sizi. Allahın salamı olsun bütün uşaqlara. Allah Taala bəlayə şərdən sizi uzaq eləsin, mənim qardaşlarım. Mənim bu dediyim sözləri kim eşidərsə, kim baxırsa bu videoya, gələcəkdə də kim eşidərsə, kim baxarsa bu videoya, Allah Taala onların canına dəyməsin, Allah Taala onların rüzünü bol eləsin həmişə. Onlara can sağlığı versin, ailələrinə can sağlığı versin, balalarına can sağlığı versin, nəvə nəticə sahibi olsunlar, həmişə sevinç içində olsunlar onları. Mənim ürəkdən arzum bütün uşaqlara, bunu eşidənlərin hamısına ürəkdən arzulayıram bunu. Çox sevinərdim ki, hər bir 69-un istər qızlar tərəfindən, bizim sinif yoldaşın qızlar tərəfindən, istər oğlanların tərəfindən, onlar nəvə nəticə sahibi olublar. Mən çox sevinərdim ürəkdən. Mənim arzum onlara böyüdür. Allahdan çoxlu-çoxlu onlara sevinclər, sevinc günlərini keçirtməyi arzulayıram. Can sağlığı arzulayıram. İnşallah olacaq da. Allah onların canını hamısına dəyməsin. Bu videonu yaradanın da Allah Taala canına dəyməsin. Bunu necə deyərlər? Bunu bir yol üstə qoyana, bu iş üstə işləyənin də Allah Taala canına dəyməsin. Balaların xeyrini qoy görsün. Allah Taala sizin hamınızdan razı olsun. Cəddim Peyğəmbər əleyhissalam sizə kömək olsun. Can sağlığı sizin hamınıza arzulayıram. Öpürəm sizin hamınızı. Bir qardaş kimi, sinif yoldaşlarımızın qızlarını da bir qardaş kimi. Allah razı olsun sizin hamınızdan. Sağ olun mənim qardaşlarım. Salam əziz qardaşlar. Nə var, nə yox? Necəsiz? Neynisiz? Mən öz fikrimi bildirmək istəyirəm. Mən Sönü Mehdi Hənifoğlu, bir nömrəli çay fabrikinde dünyaya göz açmışım. Mən bu proyektə baxdım, bunu ərsə getirənim. Allah canını salamatlasın, Allahını varlasın, çox gözəldir. Sanki 40 il bundan qabaq məktəb illərini, zamanlıq illərini adama xatırladır, çox gözəldir. Kim bunu ərsəyə gətiribsə, Allah ona canını salamatlasın. Allah bizi var eləsin. Da nə deyə bilirəm? Allah bizim valideynlərimizi rəhmətləsin. Yəni, bizi zəhmətləri böyüyüblər, bizi bir yaşa çatdırıblar. Salam. Mən Seyfullayev Asəf, Ayaz oğlu, bir nömrəli çay fabrikasında doğulmuşam. İbtidai sinifi də orada oxumuşam. Sonradan orta təhsili davam etdirmək üçün Kirov qəsəbəsində təhsilimizi davam etdirmişik. Orta məktəbi orada başa vurmuşuq. Bu proyektə baxdım, çox gözəl, çox xoşuma gəldi. Bizi bir anlığa o məktəb illərinə qaytardı. Biz məktəb illərində
o vaxtı oxuyanda biz Sovetlər dövrünə təsadüf edir bizim təsirimiz. Çox mehriban, çox şən, bəzi məzəli əhvalatlar, bəzi hərəkətlər adam yadına düşdü, məktəbliləri yadına düşdü, sinif otaqları yadına düşdü. Hər şeyə baxdım, çox gözəldir, çox mükəmməldir. Bu proyekt üzərində işləyən, bunu təşəbbüs edən insanlara öz minnətdarlığımı bildirirəm. Hər kəsə can sağlığı arz edirəm. İnşallah neçə-neçə belə proyektlər ərsəyə gətirsinlər. Yəni dediyim kimi bu proyektdə zəhməti keçən hər bir kəsə minnətdarlığımı bildirirəm. Allah sizə canınızı salamat eləsin. Neçə illərdən sonra biz öz necə deyə, sinif yoldaşlarımızı gördük. WhatsApp-la görüntülü danışa bildik. Adam olurdu ki, bəzilərini hətta tanıya da bilmirdi. Sonradan tanış olduq. Sifətləri yadımızdan çıxmışdı. Bəlkə də bir 40 il keçib üstündən ən azından. Yəni, burada belə bir proyekt çox əla, çox mükəmməldir. Sizə minnətdarlığımı bildirirəm. Çox sağ olun. Salam, hər vaxtınız xeyir olsun. Allah hamımızdan razı olsun. Bu maraqlı təşəbbüsü İrəli sürüblər qardaşlar, Allah canlarını sağ eləsin. Xüsusi təşəkkürlər Mehdiyə, Ceyhuna və digər bu təşəbbüsdə fikirləri olan qardaşlara. Gözəl təşəbbüsdür, mən də dəstəkləyirəm. İllər keçəndən sonra yəqin ki, bu video çəkilişinə baxacaqlar. Və maraqlı bir xatirə qalacaq. Sağ olun, özünüzə yaxşı baxın. Həmişə yanınızdayam. Bütün gözəl təşəbbüslərinizi dəstəkləyirəm. Yenə də dəstəkləyəcəyəm. Özünüzə yaxşı baxın. Allah'a əmanət olun. Xoş gördük, aziz qardaşlar. Allahın salamı olsun hər birinizə. Mən Hüseynov Aslan, Abdulloğlu, Lənkəran şəhəri, Süsü qəsəbəsində anadan olmuşam və Üstüsü qəsəbəsində orta məktəbi bitirmişəm. 1969-cu il. Çox sağ olsun bizim bu qardaşlarımız. Belə bir şərait yaradırlar biz üçün. Gözəl qrup açıblar. Çox gözəldir, çox qəşəngdir. Çox sağ olun. Allah sizdən razı olsun. Baxdım bu qrupa. Doğrudan da biraz darıxdım və çox sevindim. Məktəb günlərim yadıma düşdü. Gəlmişəm qardaşlar. Oxuduğumuz məktəbin yanında, qarşısındayım hal-hazırda. Çox sağ olun, Allah sizdən razı olsun, Allah köməyiniz olsun, çox gözəldir, çox qəşəngdir. Doğrudan da göstərirəm məktəbi sizə, oxuduğunuz məktəbdir, məktəb günlərini xatırlayasınız ki, həqiqətən də bizim gözəl məktəbimiz olub. Bunlar da bizim Qarabağ torpağında şəhid olan qardaşlarımızdır. Allah bütün şəhidlərimizi rəhmət eləsin, Allah onların övladlarına, valideynlərinə səbir versin, inşallah. Bütün şəhidlərimizə rəhmət deyək. Çox sağ olun, qardaşlar. Allah sizdən razı olsun. Allah köməyiniz olsun. Çox gözəl bir şərait yaratdı. Çox gözəldir, çox qəşəngdir. Həqiqətən də çox belə, necə deyirlər, ləzzətlidir. Allah sizdən razı olsun. Bu da sizin oxuduğunuz məktəbdir. Baxın, bütün günlərdir, məktəb günlərdir, xatırlayın. Sağ olun, qardaşlar. Allah sizdən razı olsun. Allah köməyiniz olsun. İnşallah. Bir vaxt gələr, bir yerdə oturub görüşərik. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Mən Məmiyev Kemal İstisu qəsəbə sakini. Sizin hər birinizi salamlayıram. Və nəzərdə çatdırmaq istəyirəm ki, bu videonun hazırlanmasında, bu ideyanın hazırlanmasında bir növ bizi bu uşaqlıq illərinə aparan, gənclik illərini aparan 30 il bundan qabaq ki, o illəri bir an bizə necə deyirlər yaşadan hər kəsə minnətdaram. Həqiqətən gözəl bir ideyadır və istərdik ki, bu həmişə belə də davam eləsin. Və ikinci də qeyd eləmək istəyirəm ki, orada bacılar, qardaşlar, yaddan çıxanlar var. Şəxsən qardaşlarımızın bu
ideyanın ileri sürülmesinde bu bacı kardeşlerin yad salınmasında her bir kesin emeği var. Her bir kesin mən minnettarım. Kaldı bu video rolike baktıkça biraz da çok böyle sevindirici hal olur. Gənci illerinin, o uşaqlıq illerinin, məktəb illerinin yaddan çıxan o günlerin hatırladır. Həqiqətən də gözəl təşəbbüsdür. Bu video rolikin hazırlanmasında əməyi olan Mirağa qardaşıma, Ceyhun qardaşıma dərin təşəkkürümü bildirirəm. Çox-çox gözəl hazırlanıb. Həqiqətən də alqışa layiqdir, bəyəniləsidir və biz də bunu bəyənirik. Yəqin ki, gələcək nəsildə ola bilsin ki, gördükcə bu ideyaları istədikləri kimi öz ürəklərinə xatır. Yəqin onlar da bundan yararlanıb nəsə özləri üçün bir şey yarada bilərlər. Həqiqətən, qardaşlar, gözəl təşəbbüsdür. Hər birinizə can sağlığı, uzun ömür arzu edirəm. Sağ olun, qardaşlar. Salam dostlar, indi Allah verdi Mayıs, Lənkəran rayonunun Havza kəndində olmuşam, sizdən bir yerdə oxumuşum. Bəli, mən də bu gözəl rolika videoya baxdım, çox sevindim, həqiqətən bütün dostlar, bütün qardaşlar həmin rolikdə gözəl gəncli şəkillərini indiki şəkillərdən qoyub çox məmun oldum. Bir-birimizi yaxşından tanıdı, yaxşı. Məni tanıyanlar da bilir. Mən də öz kəndimdəyəm. Azova kəndindəyəm. Bir yerdə oxumuş oxuyan dövrdə çoxlu zarafatlar, dərs vaxtı nələr olub, bir-birimizdən söhbət edirik qruplarda. İndi də zəhmət çəkən bu rolikin üstündə Mehdi qardaşımıza, Cön qardaşımıza, bir daha zəhmət çəkən uşaqlar hamısına minnətdarlığımızı bildiririk. İnşallah günü gün olsun balalarımızın toyunda, nəvələrin toyunda görüşək. Hamımızı salamlayıram. Bütün sinif oğlanlarımı, kızlarımı, hamısını təbrik edirəm bu rolik vasitəsilə. İçimizdə olmayan uşaqlar da haqq dünyasındadırlar. Onlara da cənnətli arzulayırıq. İnşallah yerləri cənnət olsun. Allah Teala onları qalan balalarına, ailələrinə can sağlığı, uzun ömür versin. Sağ olun, qardaşlar. Rolika görə də çox sağ olun, çox minnətdarı. Mən Nuriyev Eldar Yaşıroğlu, 1969-cu il, avqust ayının 4-ü, Lənkəran şəhəri İstisu qəsəbəsində, köhnə kilosağınızda doğulmuşam. Mənə söhbət gəldi, çatdı ki, uşaqlar albom hazır edirlər. Lab əla, təşəkkür edirəm. Allah sizə can sağlığı versin, uzun ömür. Arzulayıram sizə. Çox sağ olun. Salam əziz qardaşlar. Mən Həsənov Elbrus, Havzala kənd sakini. Bu video çarxın hazırlamasında hər kimin əməyi varsa, hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm, minnətdaram. Çox sağ olun. Bir anlıq da olsa keçmişi bilərə qayıtdıq. Orta məktəbdə oxuduğumuz illəri yada saldıq. Allah hamısından razı olsun. Çox gözəl proyektdir. Bir daha təşəkkür edirəm. Çox sağ olun. Salam uşaqlar. Hamını salamlayıram. Çox gözəl təklifdir. Mən də qoşuram hamıya. Mən Həsənov Mayıs Mətləoğlu. Lənkəran rayonu İstisu qəsəbəsində, Köhnə Kirov qəsəbəsində anadan olmuşam. Orta məktəbi Kirov qəsəbəsində bitirmişəm 86-cı ildə. Hamınızı salamlayıram yenə. Çox gözəl təklifdir. Başda müəllimlərimiz olmaqla, sinif yoldaşlarımıza, bütün
Eyni vaxtda məktəbi bitirən qardaşlarımızı, sinif yoldaşlarımızı salamlayıram. Sağ olun bu gözəl təklifə görə. Mən də qoşularam sizə. Bağışlayın, biraz girə bilmədim. Çox sağ olsun Ceyhan qardaşımız, Mirağa qardaşımız. Gözəl təklifdir. Bəyənirəm, sağ olun. Salamun əleyküm, qardaşlar. Mən Gülüyev Müşfiq Xudavirdioğlu. Lənkəran rayonunun Azərbaycan kəndində 1969-cu ildə anadan olmuşam. 1986-cı ildə orta məktəbi bitirmişəm. Məktəb illərindən qalan xatirələri bizə xatırlayan Venitkadır. Bir də xatirə dəftərləri. İndi də qardaşlar istəyirlər bu illərdən bir xatirə gələcək üçün qalsın. Bir video rolik düzəldiblər. Sağ olsunlar, var olsunlar. Allah razı olsun qardaşlardan. Hamınız sağ olun, var olun. İnşallah Allah ömür versin. Yenə bir 35-40 ildən sonra bu rolikə baxasız. Necə indi o xatirə dəftərinə baxırıq belə. Nə bilmək, adamda elə şey nə olur? Heç deyə də bilmirsən. İnşallah 40 ildən sonra bu rolikə baxasız. Sağ salamat, nəvələrinizlə, nəticələrinizlə. Sağ olun, var olun. Salamun aleykum. Mən Şakir İstisi qəsəbəsində anadan olmuşam. 1985-86-cı illərin məzunlarındanım. 38 il keçməsinə baxmayaraq, bugünə qədər bu mehribançılığı qoruyub saxladığınıza görə hamınıza minnətdaram, təşəkkür edirəm. Bu video çarxın hazırlanmasında əməyi olan bütün insanlara öz təşəkkürümü bildirirəm. Çox sağ olun deyirəm. 38 il keçməsinə baxmayaraq, inşallah 2 ildən sonra 40 illiyi rubleyi birlikdə keçirərik inşallah. Bir də mən bir şey də qeyd edeyim. 1985-86-cı illərin məzunlarına dərs keçmiş müəllimlərə də öz minnətdarlığımı, öz təşəkkürümü bildirirəm. Allah onlardan da razı olsun. Dünyasını dəyişənlər də var. Allah onları da rəhmət eləsin. Eyni məzlum, məzunlardan da rəhmətə gedənlər var. Allah onları da rəhmət eləsin, ruhun şad eləsin. Bir daha bu təşəbbüsü irəli sürüb, onda iştirak edən bütün uşaqların hamısına təşəkkürümü bildirirəm, minnətdaram. Xeyli məmnunam. Çox sağ olun. Salam uşaqlar. Allahın salamı olsun 69-cu ilin bütün uşaqlarına, hamısına. Mən Məmiyev Eldar Adiloğlu 1969-cu ildə Lənkəran rayonunun keçmiş Kirov, indiki Süsü qəsəbəsində anadan olmuşam. 86-cı ildə orta məktəbi bitirmişəm. Hamı kimi mən də bu doğma məktəbimizdən, oxuduğumuz doğma məktəbdən bir müddət ayrı düşmüşəm. 93-cü ildən isə bu məktəbdə pedagoji fəaliyyətə başlamışam. Artıq 30 ildir ki, bu doğma məktəbdə pedagoji fəaliyyətlə məşğul oluram. Mən bu layihəni çox bəyəndim. Bunun təşkilatçıları kimdirsə, onların hamısına təşəkkür edirəm. Yəni, bildiyim qədər Mehdidir, Ceyhundur və zəhməti olan bütün uşaqların hamısına təşəkkür edirəm. Çox gözəl bir layihədir, çox gözəl bir təşəbbüsdir.
Bu layihə bizi nostalji işlərə apardı. Hatta Mehdi mənə o xatirə dəftərindən biri o mənim qeyd yazımı atmışdı. Və mən bu yazını da gördüm və çox böyük nostalji işlər keçirdim. O cümlədən orada şəkillərimiz birinci sinifdə. Çox gözəl layihədir, çox gözəl təşəbbüsdür. Mən bunu bəyənirəm və bunun təşəbbüskarlarına, yaradıcılarına dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm. Çox sağ olun, qardaşlar. Hamıza təşəkkür edirəm. İnşallah bir yerdə, bir dəfə hansısa bir yubileyimiz keçirməklə görüşmək ümidilə. Çox sağ olun, hamıza təşəkkür edirəm. Salam, əziz dostlar. Hamınızı salamlayıram. Mən Şabanov Ceyhun, Avzava kənd sakini, yəni bu gözəl roliki təşkil eləyənə əvvəl öz dərin minnətdarlığımı bildirirəm. Həqiqətən bu çox gözəl bir fikir idi. Mən yenə də öz minnətdarlığımı bildirirəm onu təşkil eləyənə, təşkil eləyən uşaqlara. Ümumiyyətlə, bütün sinif yoldaşlarıma öz dərin minnətdarlığımı bildirirəm. Həqiqətən bu çox gözəl bir rolik idi. Yəni, bu məktəb illəri mənim yadıma düşdü. Valla, mən çox kövrəldim. Yəni, məktəb illərində keçirdiyimiz o günlər ki var idi, o zarafatlar ki var idi. Yəni, onlar hamısı mənim gözümün qabağına gəldi. Çox kövrəldim. Təsəvvür edin, onun üstündən bir 37 il keçib, 37-38 il keçib. Yəni, 86-cı ilin buraxışları. Yəni, bu rolikə baxanda adam həqiqətən çox kövrəlir. Valla, elə güllərimiz olub məktəb dövründə, yəni, hansı dərsdə, hansı fəndə, hansı sinifdə biz olmuşuq, hamısını mən xatırlayıram. Yəni, müəyyən uşaqlar ki var, onlarla biz hansı günləri harada keçirmişik, hamısı mənim yadıma gəlir, biraz, yəni, necədir, belə deyək də, biraz, adam biraz kövrəlir. Valla, bundan gözəl bir şey yoxdur. Yəni, 86-cı ilin buraxılışları, 86-cı ilin buraxılışları, yəni, belə deyək də, o, yəni, sinif yoldaşlarımdan yəni, ibarətdir, bu sözü deyirəm. Yəni, o dövrdən, yəni, 37 il keçsə də adam hərdən fikirləşir, deyir ki, bu 37 il nə tez keçdi. Elə bir tez anda keçdi ki, adam heç onu hiss eləmədi. Yəni, bizim o vaxtımız, o vaxtı bizim 16-17 yaşımız var idi. İndi hərəmizin 53-54 yaşı var. Yəni, adam hərdən fikirləşəndə baxır, görür, deyir ki, yəni, bax, bizim gənclik illərimiz də o vaxtı imiş. Nə tez keçdi. Yəni, həqiqətən də mən çox kövrəldim, valla. O, həmən roliklərə baxanda adam çox həm darıxır, həm kövrəlir. İndi, yəni, biz biraz o vaxtlar ki var, onları keçirtmişik. İndi gəlib həmən o roliklərə baxırıq, adam biraz kədərlənir, biraz kövrəlir. Valla, bundan gözəl rolik yox idi. Yəni, bu çox gözəl bir rolik idi. Allah sizləri var eyləsin. Allah hamınıza can sağlığı versin, mənim qardaşlarım. Sağ olun, çox sağ olun. Avvala, bütün sinif yoldaşlarımı salamlayıram. Allah sizə uzun ömür can sağlığı versin. Gün o gün olsun, Azərbaycanda hamımız bir yerdə görüşək. Demək olar ki, 17 yaşında elə bir biz xatirə dəftərinə hər hansı arzularını yazıb, hər insan öz arzularını yazıb. O xatirə dəftərində, yəni, indi kim çatıb arzusunda, kim çatmıyor, o heç o Allah bilən məsləhətdir. Mən istəyərdim ki, bu xatirə dəftəri yekunlaşdırmaq üçün lazımdır bizə açınsa yığılışmaq, bir kollektiv bir şəkil çəkib bu xatirə dəftəri yekunlaşdırıq. Nə az, nə çox başlayıb 36-37 il üçün demək olar ki, üstündən keçib də adam istəyərdi, adam sinif yoldaşları, sinif qızlarını görsün, bir adam ürəyi şad olsun. Hamınızı öpürəm, sizə uzun ömür, can sağlığı arzulayıram. Sizə, yoldaşlarınıza, uşaqlarınıza hamınızı salamlayıram. Çox sağ olun. İlk öncə bütün dostları, sinif yoldaşları
Salamlayıram. Mən Babayev Xalıq Yahya oğlu 1986-cı ildə orta məktəbi bitirmişəm. Buraxılış ilimiz olub. Həqiqətən də məktəb illəri yadda qalan ən gözəl günlərdən biri olub. Bunu heç zaman adam yadından çıxarda bilməz. Gözəl dostlar olub, gözəl yoldaşları, sinif yoldaşları olub, şaltaqlıq eləmişik. Müəllimlər bizi döyüb, düz deyiliblər. Həqiqətən o illər üçün çox darıxmışam. Allah bizə onu bir dəfə qismət eləyir. Nəyi, onu heç vaxt unutmaq olmaz. Bir də o vaxtları qayıda bilmərik. Artıq 86-cı ildən bu yana bir 36-37 il vaxt keçib. Bu da az vaxt deyir. Artıq hamımız bir ailə başçısıyıq. Çoxlarımızın nəvələri, nəvə sahibi olmuşu, yəni ki, nəvələrimiz var. İndi nəvələrimizlə günlərimizi keçirdi, vaxtımızı keçirdi. Həqiqətən, nəvə şirin şeydir. Doğrudan da elədir. Kimin nəvəsi yoxdursa, Allah ona qismət eləsin, inşallah. Dostlarım da ki, sinif yoldaşlarım da ki, yəni çoxları demək olar ki, 50-60% xarici dövlətlərdə yaşayır. Baxmayaraq orada yaşayırlar, mütəmadi onlarla yəni əlaqəmiz olub, danışırıq, söhbət edirik. Arada gələndə otururuq bir yerdə. Keçmişdən danışırıq, məktəb illərindən danışırıq. Salam, mən Yusif Baxşıyev, 1969-cu il aprelin 1-də bir nömrəli çay fabrikində anadan olmuşam. Uşaqlar rolik düzədirlər, Allahların köməyi olsun. Uşaqlıq illərimiz yadımıza düşür. Adıma sevinir, çox sevinir, görüşmədiyimiz uşaqlarla görüşürük, danışırıq, qrup yaradıblar. Allah qrup yaradanların, roliki düzədən zəhmət çəkən uşaqların canına dəyməsin. Allahların ömrün uzun eləsin, balların xeyrin görsülər. Çox belə yaxşı fikirdi, çox yaxşı. Adam 30 il bundan qaba görmədi, uşaqları görür, tanımədi. Uşaqlar indi yaşda ötüb, keçib. Uşaqlar hamı dəyişilib, hərəsi bir ailənin üzvidir. Allahların köməkləri olsun. Görüşürük, danışırıq. Rusiya uşaqlarla danışırıq, Rusiyada olan uşaqlarla. Adama ləzzət eləyir. Bunu yaradanın Allah ona can sağlığı versin, ömrün uzun eləsin, zəhmət çəkənlərə can sağlığı versin. Uşaqlıq illərimiz yadımıza düşür. Adam biraz darıxsa da indi həyatın işi budur, həyatın qanunu budur. Çox belə yaxşı bir təklifdir, yaxşı fikirdir. Qabağa düşən Allah can sağlığı versin, Allah ömürlərin uzun eləsin. Allah bizlə taytuş olanlar, sinif yoldaşı olanlar, rəhmət edənləri Allah rəhmət eləsin, Allah dünyaları versin, qalanlara can sağlığı versin. İnşallah belə fikirdədilər ki, oktyabr ayında da görüşək, bir yerdə yığışək. Allah qismət eləsin, o günü də görək. Allah hamımıza can sağlığı versin, Allah hamına uzun ömür can sağlığı versin. Hamını salamlayıram, hamını bağrıma basıram. Yenə deyirəm bu roliki yaradana, qrupu yaradana, zəhmət çəkənlərə, hamına Allah can sağlığı versin.
Allah onların ömrünü uzun eləsin, Allah gələn günlərin xeyirli eləsin. Hamınıza çox sağ ol deyirəm, hamınızı qalbıma basıb yüreğden. Allah size can sağlığı versin, ömrünüzü uzun eləsin. Çok minnettarım, çok sağ olun.